Assalamu alaykum. Mən Babacan Cahangir, Data Oku Mərkəzində SMM Grant kursunu 2 ayda okub bitirgen mən. Hazırda ustazım Baburnu VSP camiasında SMM Manager vəzifəsində işləyirəm. Özüm mən Taşkentdə SMM-ni okuyan edim. Lakin doğrusu bir dəsəl iş tapışa qınalğan edim. Datanı əvvəldən küsət gətirən abunatçısı boğam mən. Bir gün şu SMM Grant pop çıkıp kaldı elimden. Karasam bir pul. İndi şu azgına kızıktımdan şu tapşırık gördüm. Tapşırıştan maksadım. SMM'in özü 100% okup çıkan edim. Lakin şu iş tapış edim maksadım doğrusu. Yine de şu atmosferada şu datada yürüyüp bir hadi abi özümü görsem. Şu azam özünü komandasına yapamazsa şu datanın özüne işe giremen diyen maksadım baydı. Bu sebepten şu maksat bilen şu datada SMM Grant kursuna yazılganma. Kurs özü 3 ay idi, lakin doğrusu okutucularımız biz hani indi sərləb alınganmış ki, biz hani kızıkışımızı nəmizi görgəndən keyin 2 ay devam etdi kurs. 2 ayam yaxşı bir dəmbi oldu. Şundan keyin kursunu bitirgəndən keyin şu okutucum şu özünün komandasına işə aldı. Doğrusunu açsam, stres dım güçlü, Xorazm'da aynıqsa stres dım güçlü. Biznesmenlə bilən köpçülüge düşünmüydü. Şu adı yığına dedi, internet üçün mən şünçərli pul bərəməm mədə boyluydu. Lekin əməllər düşün, az qına düşünçə yəgəb oğanları bizə bilən işləşkəndən ki, effektini sezgəndən ki, ilacı varınca şu, no, bizən tutuq qalırsa hərəkət etədilər. Doğrusu, mücazını bizə də satu menedjer var. Birinci satu menedjer baradı, bizə haqda düşünçə bərədi, təriflə bilən danışdıradı. Keyin dokumentləşdiriş cəyinə giyəndə bizə baramız, həmməmiz barıb düşüntürüb şu klient bilən yakından münasibət onlatamız. İlacı barınca şunu etib. Keyin şu dokumentləşkəndən keyin proyekt alınıb, yürütülüb başladı. Bax, doğa şükür, hazırda Ürgəncdəki indi gigant biznes səhəmin boladı. Doğrusu, Mr. Food, Sevinç, iş taksımlaşa gəl adam busaq. Şu hazırda hər bir SMM menedjerə komandada 2-3 danadan proyekt bərilib durdu. Mən özümdə ikisi var idi yazıb. Mr. Food həm də Sevinç klinikasını yürütəməm. Həm də özümdə lişni proyektim amba, tuning soxasında dükan, maşınlarını, tuning bezəklərini satadan dükanını özüm şəxsi yürütəməm. Klinikada doğru sanayi tamam, klinikada az qına qınalğanımız nə üçün desə doktorların sahasına düşünürsəl qıyırıraq şu səbəbdən olanı kontent yaratış, postlada, istoriyalada kreativlik etib biliş səl qıyırıraq oldu. Lakin şu işləb başlanan kiyin rəsmi özümdə öz gərisi sezdim. En kətə təcrübə işdən alınışını şunda düşünüb etkən mən. Mr. Food'a gəl adam olsaq, ustazlarımız şu kreativlik boyu içə bərgən bilimləri bilən qınalğanımız yox. Zor yetib durdu işlərim. Maliyyəvi tərəfə gələn olsaq, hər bir proyektdən məlum bir özü SMM menedjerini ölüşüb oladı. Həmməyə bölünədi özü proyektdən. Ortaçaya etib açsanız, obşi proyektlərimdən 4,5 milyon somaça işlət tutman. Hələ bu başlanışı, en qızıqı hələ bu başlanışı. İşim doğrusu yaxşı görəmən, xuda xaqlasa. Şu praktikə həm də şu proyektlərin örgəniş davamında qoyğan maqsadlarıma erişəmən deyən niyyətdəmə xuda xaqlasa. En kətdə maqsadım biznesmen buluş, doğrusu. Hazır biznes etib biləmən, ləkin mənə qoyğam dərəcəm ondan yukarı raqdan. Rəsmi SMM menedjer bulub, biznesini, çik avrıqları, çik minus tərəfləri başlara təyarbop belədik adam, doğrusu.